Sən hər yerdə bu adamı müdafiə edən adam, bir dəfə görmədim ki, kimsə mənim haqqımda nəsə deyəndə dura danışa. Durur mal kimi baxır. Quranın dostunu ona yanıram. Qıraq elə bilir ki, mən eləyirəm. Amma Allahın dostunu özü istəmir. Özü istəmir. Durma, bana danışır, mən eləyirəm. Aləma, deyirəm ki, sən nəsə edirsən? Orada bir izləyici belə yazacaq, sən de onun sözünə niyə əhmiyyət verirsən ki? Mən deyirəm, Ləman nəsə edir. Burada otur, yani bir də bizdən gedir söhbət. Orada izləyici bir, beş sözü bir çox söz yaza bilər. Sən niyə ona əhmiyyət verirsən ki? Heç sən də özünə deyib əsəbləşdirmə, Tulla səssizə bloka. O idi, gedəndə gedəcək. Ay bala, Tulla səssizə bloka yox. Kimsə niyə canını açıb mənə deməlidir ki? Mən Ləmanla o danışandan sonra onunla mənim arası dəydi. O özü bilər, o özü desin. Niyə özü bilir ki? Niyə özü bilir? Dur ağzıma çıxı, ay bala, danışa bilmirsən. Mən də deyirəm ki, Ləman üçü onun adını çəkməyibdi. Bərdəyə gələndə öz kefimizdə olmuşum. Kim nəsə bizə nə? Keşək gedib gəzmişik, TikToklarımızı çəkmişik, şəhərdə gəzmişik, parkımıza getmişik.